وحده والصلاة والسلام على من لا نبي بعد ما بعد. السلام عليكم ورحمة الله وبركاته. الحمد لله. الحمد لله arkadaşlar. Ramazan ayını bitirdik. Allah'a hamd olsun. Allah subhanahu taala bizden kabul etsin bu amelleri. Düz Ramazan bitse de yani ibadetlerimiz bitmeyip sadece ay bitip ibadet devam edilir. Allah subhanahu taala buyuruyor ki "Vabud rabbeke hatta ye'tiyekel yakin." Yani yakinliğe gelene sen ibadet ile Allah'a. Yani ölüm. Ölüm gelene sen. İbadet bitmiyor. Allah subhanahu taala ne diyor ki hayatı temsilleyeyim. Ben size ibadeti de temsilleyeyim. Bazı vaxtlarda fərz edeyim. Hansısa bir ibadeti. Ve bazı vaxtlarda ise sen nöqtəyi bırakıp nafile kimi. O ibadetlerin əlavə olarak. Ve demek olan ki Ramazan'dan sonra birinci məclisimizdir ve kardeşlerimizin əqiqləridir. Əqiq yani uşaq doğulanda kəsilən heyvana deyilir əqiq. Eşidəndə ki əqiq, bilirsən ki hə, uşaq doğulu ona göre şükür alaməti kimi o heyvan kəsilir. Ve bunu göstərir dinimizin kamilliyindən. Çünkü Allah subhanahu taala buyurur ki "Əl-yevm əkməltu ləkum dinəkum." Bugün sen dini tamamladın. Əl-əy. Maide suresi 3. ayet. Ve dinimiz tamdır. Tam olduğuna göre her bir meseleye toxunur hayatta. Hem ibadet meseleleri, hem hayat meseleleri, münasibet meseleleri. Ve hala bərzəx ve ahiret meselelerine onlara da toxunur. Deyim necə olacak? Ne suallar verecekler? Cavablarını da deyim. Yani bundan başka ne istiyorsan? Sadece ne ağzını öğrenip iman getirip okuyu, düzgün başa düşüp onu yaşamak. Onu tətbiq etmək. Ve əqiq Allah'a şükür əlamətidir ve həmçinin övladı diqqətdir ve dinimiz fikir verirsiniz əvvəl gündən insanı artıq sayır. Həm öləndən sonra da saymaq devam edir. Həmçinin dünyaya gələn kimi de fikir versən ən birinci əqiq edir. Bu insana diqqətdir, hörmətdir, saymaqdır. Cəmiyyətə bildirmək ki, təzə bir insan gəlir. Mənim üçün də şükür alamətidir. Şükür alamətidir. Və övlad dünya həyatında böyük neməklərdən biridir. Lakin əgər düzgün yönətsən, düzgün tərbiyə eləsən, ona görə dinimizə fikir versən, tərbiyə məsələlərinə fikir verin. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, necə Əbu Davud və qeydlə rivayet edib bu hədisi 7 yaşında uşağa namazı əmr edin və 10 yaşında vurun və yerlərin dayan və Peyğəmbər sallallahu aleyhi ve sellem fikir versiniz hədisdə deyir 7 yaşında uşağa əmrinin namazı 7 yaş hələ həddi olubdur olan uşağa həddi olubdur. Təxminən 13-14 olur. Qız uşağı biraz tez. 11-12 məsələn. Lakin buna baxmayaraq bunu göstərir ki, ibadət şərtdə elə hətta qolda çatacaq. Gözləyəsən. Ondan qabaq da başlamaq lazımdır. Valideyn buna diqqət eləməlidir. Gözləməlidir ki, oğlan 14 yaş olsun, sonra deyim ki, ona gəl namaz qıl. Həmçinin qardaşlar, bu hədisdən görsən ki, hikmətlərdən ibadəti hazırlaşdırmaq. Baxmaq, fərz deyil. Lakin
O vaxtdan başlayır, artıq Haytabullah gələndə artıq hazır olur. Rahat olmağa. O vaxt öyrəndə olur için biraz çətinlik çəksin, sıxıntılar olsun. Həmçin qız uşağı. Qızı artıq balacaykən öyrətmə lazımdır. Balacaykən, yəni demirəm, 2-3 yaşında, bəzən qorxar, 5 yaşında yox. Məsələn, 9-10 yaşında artıq hicab taxma, o dayama olmasa da, ki öyrəksin. Bərdiş olsun ki, həddola çatanda, geyəndə rahat olsun ona. Sıxılmasın. Bu hikmətlərdən, mənim üçün hədisdə olan faydalardan görsənir ki, uşaq, bir qadın uşağı qaldırdı, dedi ki, ya Resulallah, bunun üçün həc vacibdir və ya bunu həccə eləyə bilər, dedi, bəli, salam sənindir. Salam sənindir. Və bunu göstərir ki, hədis, valideyn salam qazanmaq üçün həmçinin. Uşağa əmr eləsin, salam gəlir valideynə. Və həmçinin valideyn məsuliyyət daşıyır. Onu göstərir ki, hədis, uşağa təlqinləməlisən birinci ibadəti. Onunla bərabər tovhidi, necə başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur İbn Abbas'a, sən Allah'ı qoru ki, Allah da səni qorusun. Orada bu hədisdə qədər məsələlərini, əqidə məsələlərini toxunur. Həm əqidəni, həm ibadəti həddi qulağa çatmadan artıq başlamalıdır uşaq. Onu göstərir. Və sonra buluq məsələsi, hətta buluq məsələsi, qardaşlar, bu hədisdən görsənir ki, ağlı kəsəndən başlayır. Yəni, 7 yaşa canın ağlı olub üçün kəsməsin. Məsələn, gəl 3 yaşlı uşağa, 4 yaşlı uşağa, o belə bir yanını kəsir ona görə. 10 yaşında deyir, vur. Çünki daha da artıq anlayışı var. 2 yaşlı kimi deyil. Və 7 yaşında deyir ki, namazona əmr et, Allah subhanət hələ da kifayət edər ailə var, məsələn, hədisdə. Məsələn, Allah subhanət hələ ki, və qu əfusəkum əhlikumlar əyə. Yəni, özünüzü və ailəsi çəkinə ondan qorulur. Və əmrə əhləkə bir salət. Öz əhlini namazı əmr et. Yəni, hər bir müsəlman, həm kişi, həm qadın, həm ata, həm ana, məsuliyyət daşıyır. Hər bir üzv məsulsuz və hər bir hökum, kimin üzərindəsə onun məsuliyyət daşıyırsınız. Valideyn öz oğladı üzərində məsuliyyət daşıyır. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem 7 yaşında əmr elə, 10 yaşını vur. Vur, o mənada deyil ki, at təpiyyə vaxtda əzginən onu yox, yəni tərbiyə məqsədi ilə. O da ehtiyac olsa, elə uşaq var ki, məsələn, vurmadan, elə baxışdan, ya sözlə, başa düşür, yerin bilir. Amma elə uşaq var, başa düşmür, görürsən, ehtiyac olur vurmağa, tərbiyyə məqsədi ilə. Təbii ki, bəlkə də yox da, yəni, onun da şiddətdə qaydalar var. Yəni, çünki qəlbdən belə bir şey gəlir ki, uşağı vurma olmaz. Düzdür, İslam da demir uşağı vur yenə. Lakin ehtiyac olsa, biraz. Belə başa düşmürsə, belə. 10 yaşında, yəni həmçinin orada məqsədlərdə, hikmətlərdən, yəni tələbi artır. 7 yaşacan. Əlhamdülillah. 7 yaşacan bu. Əgər hələ namaza belə sələmkər yaraşırsa, 10 yaşında artıq daha tələbin güclü olsun. Hətta dula çatana çat. Və sonra hədisdə həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem bu ki, və yerləndə ayrı yataqlara. Bu da mühümdür. Hətta təsəvvülə oğlanla, qardaş bacısına və təsəvvülə o başlıqların vaxtında idi. Bir də idi, qərdən də gəlir bu. Dostlar. Olmaz elə. Ona görə belə qəribə fikirlər deyir, ha, get. Məsələn, yollayıb, bizdə də var, yollayıb diskotekə qızı.
dostlarının yanına. Saat 12'de bildi, kızı gelmiyor. Dostlarının yanındadır. Garibə. Ola başa düşmüyor. Siz onlar da bizi başa düşmüyor. Garibə geldi onlara. Çünkü onlar eşit bilir şeyler. Peygamber sallallahu aleyhi ve sellem dedi ki 10 yaşında artık ailegine. Bunu gösterir ki hatta valideyn öz kadınınla neyse mesela danışanda vesaire yanındadır. Yani bir otağda kalmasınlar vesaire imkan varsa. Yani bu meselelere artık fikir vermeye lazımdır. Hatta buna çatması da artık bağlı kesir. Hemsin kadın da 10 yaşlı uşağı anladı. Bunu bilgine. Gece yatanda da bir daha tekrarlar. Şeriat benden ağırlıdır. Yadından çıksa. Bazıları öyle gelirler, öyle özlerini öyle göstermek istiyorlar ki bunlar şeriatten ağırlıdırlar. Ama şeriat benden ağırlıdır. Ona göre kardeşler, bu ve başka hadisler, kifayet eder, var ki Peygamber sallallahu aleyhi ve sellem uşaklara dikkat, evlada dikkat. Uşaq düzdür, cenneti kazanmaqsa uşaq səbəblə ola bilər, necə hədisdə gəlir. Üç tane kızı, kimin üç tane kızı var, var yox, bir dənə kifayət deyil varlığı. Düzgün tərbiyə versə. Yəni, evladla insan cenneti də kazana bilər. Savabını artıra bilər. Aydın mı qardaşlar? Və Allah subhanahu wa ta'ala evlad...